Bu həm əsadam adamlardan ibarət. O kişi deməli bir neçə gündən evləri çıxıb burda çıxış edib demişdi ki, İsfəndiyar Vəhabzadə adaletli hərəkətinin əleyhin olsun və qəbul eləmir də. So deyim ki mən İsveəndər babazan tanımıram, həyatda görməmişəm. Məni görməyə, görməyə, bilməyə, bilməyə. Məndən söhbət eləmir, eləmir. Bu hardan bilir ki, mən azadlıq hərəkatına əleyhin olmuşam? Adamla gəyə danışsınlar bilsinlər ki, bu adam nə bilir, nədir, nə istəyi nə idi o dövrlərdə. Mən o dövrlərə qayıdıram 88, 89, 90-cı illərə. Mən bunu bu adam hardan bilirdi bu? Bu bökdandırsa, bu bökdənə görə bu mən tərəfindən cəzalanə bilər. Bu adam deyəndə klassik xalça bəz partiyası səhnədir Mir Mahmud adam, Mir Mahmud adı nəfəri başıb. Mən ki qabaq baxdım, bir dəfə bunun çıxışına baxdım, gördüm o qədər savatsız adamdır ki bu adam. Hətta məndə şübhə qaldı ki bu adam 10 il təhsillüb yoxsa yox. Şübhəyə düşdüm ki ixtira təsiri var yoxsa yox. Saqqal saxı məhnəldir, saqqal saxı person dizinə qədər. Amma qabada bir şey olmadı başımda. Ona görə mən deyirəm bu mən tanımıyam, tanımıyam. Bu hardan bilə bilərlər ki mən bunun əleyhin olmuşam. Gəl bilsin də. Həmen O kimdən məlumat əldə eliyibsə, kim buna deyibsə, o da mədə dedi ki, bizim Xalç cəphəsinin hakimətə gələndə çökməsinin əsas səbəb dağıdıcı olub Mir Mahmud. Mir Mahmud olub. Mir Mahmud bu cəfiyə elə bir milli yanıqçı da yoxdu bunun. Bu adam özü görünür dağıdıcı görünür yoxdur 100%. Bu hakim bu Xalç cəphəsinə qoşulmuşdur, vəzifə hərisidir. Bu 90-cı ildə deputat seçilir, təyin olunmur, seçilir. 90-cı ildə Corat tərəfdən. Bunun bütün dossiyası məndə, həm haqqında məndə daxilə var. Sonra seçilib daha doğrusu təyin olunub. 95-ci ildə təyin olunub. Artık. Çünki 95-ci ildə heç kim seçilmirdi. Onda bu təyin olunub. Bir şərtlə ki, biraz işdə sənə vəzifə verəcəyik. Bu adam vəzifə olunsun, icra başlamağı buna söz vermişdilər. Mənə də həmin adam deyir. O adam ki, deyib ki, İsvenderov abzada azadlıq hərəkətinin əleyhinə o adam demişdi. Sözət də tox 2000-ci ildə, yəni deputat təyin olunur və mandatını qorur ki, siz ki mənə vəzifə vermədiniz, mən də çıxıram onda burdan. Bu vəzifə amma bilmək ki, vəzifəni aparmaq lazımdır, icra etmək lazımdır. Vəzifə aparıcılıq böyük məsələdir. Birisi bu vəzifə eşqinə yanır. Bu nə qədər yanır vəzifə eşqinə. Bunu qoşunlar vəzifəyə. Bu o günkü çıxışı ki, bunun var idi. Bu sifarişli idi. Bu həmin adam mənə demişdi ki, bu Mir Mahmud üç cəphəyi eşdirir informasiyanı burdan alır. O tərəfə ötürür, ordən bu tərəfə ötürür. Mənim haqqımda bir hissə getdi 5 dəqiqə. Baxdı bunun mənə yazılan şəhərlərə. Hamısı bu lənətliydi. Bu adam bilmir nə danışdığını, özü bilmir. Sadəcə oluq bu həmən xal cəphəsi, klats üçün mənasını bilmir, klassik sözdür, mənasını bilmir. Bu adam mənə belə dedi. Mən özüm ilk dəfə səvət səvət vaxtında azadlıq hərəkatından, deməli, mövzub idi. Cənubi Azərbaycanda, azadlıq hərəkatının şimalı Azərbaycanda İnkiçasın. Belə mövzudur. Maska bunu qəbul edə bilmədi. Diri olmaz belə şey. Və mən də mövzunu dəyişdim. Elədim Süleyman Süleyman yaradığında Cənubi Azərbaycan mövzusu. Mən namizədim bu olmuşdur. Yaxşı, Cənubi Azərbaycanda Azərbaycan Azərbaycandır. İnqilab azadlıq hərəkatı ilə yazan adam. Necə ola bilər ki, azadlıq hərəkatının lehində olsun? Bu adam düşünür yoxsa yox? Düzə sifarişləsən çıxıb eləməsən. İndi sifariş nədən qaynaqlanır? Reis və ya sifarişlə çıxırır, bir mənbədə bu hər ay konvert alır. Bu da mən kanallardan da eşitmişdim, 2-3 dəfə ki, bu konvert alır. İndi konverti müqabilə özün doğrultmalıdı, yoxsa yox. Badan bu, bu sözü dedi. Bəxtiyar Vahamsadə dedi də həmişə öndə oldu. No, Baxın, mən söyləyirəm, indi biz qardaşaver hamısı öndə olub bütün ailəizmi, bir də siz xarici. Belə bir fikir səsləndirilmişdi ki, Səngər müəllim o zaman vəzifədə işləyirdi. Yox, mən həmişə mən vəzifədə görə, olmuşam. Bu səhv deyirəm. Müdaxilə edə bilmirdi. Yox, müdaxilə məsələsi deyil də. Mən deməli, doktorluğumda olub Məmməd Hədədən. Bu Məmməd Hədədən yazsan necə ola bilər ki, şey olmasın. Azadlıq hərəkatına əleyhin olsun. Bu biz. İkincisi. Bu deyib ki, atası Azadlıq hərəkatının bəstəleyəndən olub bazısa dəstəkləyənlər ondub kürəkənləri. Əvvəla kürəkənlər yox, kürəkən olub. Onlarla cəm halı bildirib adam nəzərən sərtləsən. Kürəkən olub. Yaxşı, necə mən İsfəndər və Habızadə, Bəxtiyar və Habızadə ailəsinə böyüyən bir adam kimi. Həmişə demişəm sizin kanalınızda da onun üzərində demişəm ki, mənim 1-ci sinif dərsində stolumun üstündə Məmmədəm Əsəfovdan şəkli var idi. Hələ heç kim tanımırdı. O cümlədə Mirməhəmmədə tanımırdı bunun Məmmədəmin kimdir. Mən 6-7 yaşım var idi. Mənim stolumun altı üç şəbə idi. Stolun şəbənin altında var idi bizim bayrağımız üç rəngli bayraq. Onda baxardı idi görəsən. Yaxşı, bunlar meydanda gəlib çığırışırdılar. Deyirdilər azadlıq, Stefa, nə bilim kimə. Bu şəraiti bunlar kim yaradırlar? Kim yaradırlar? Mən yaradıram şəraiti. Necə yaradırsan? Mən o zaman işləyirdim məsul vəzifədə. Harda? Şəhər partiya komitəsində, Bakı Sovetinin və rayonun kuratoru idim. Bilirsiniz, məni heç kimə deyə bilməzdi, çünki mən əfqan idim. Heç kimə söy deyə bilməzdi. Mənə söy deyən olsaydı bir də Palenishka vaadi etmişmişdir, yoxsu yox. Hə -hə. Bir yerdə Əfqanıstanda olmuşdu. Bir də ikinci katib idi burda respublikada. O Durush memar xamdı. Bir minlə söhbət nədən gedir? Sadəcə olaraq demişdi ki, özü məni Vaqabad, Vaqabadzə deyirdi. Vaqabadzə şur, yenə gözün çıxardığın, belə deyirdi. Mən deməli göstəriş verdim ki, biz siz nə demək baş şəhər partnyakam təsə. O vaxt vardı CK, eşitmişdirsən? CK hə. prezident administrasiyasıdır da. İndi kim də ölüyə. Ocaqdan çox nüfuzlu. CK-ya söz demək olmazdı. CK bilirsiz çox belə Səbahdə də adamlar işləyirdi orada. İcray komitəsi. Yo. SK, Mərkəzi Komitə. Sentralni komitet. Bəs bu nə idi bura? Phoenixmdə idi. Burada səbahdə adamlar işləyirdilər. Akademiklər işləyirdi, professorlar işləyirdi. Yəni səlahiyyətləri daha geniş idi. Səlahiyyətləri daha geniş idi. Bunlar birisi şey, həm də ağlı adamlar idilər. Adama qulaq asırdılar. Bir də vardı şəhərin özünün prezident administrasiyası. Şəhərin Mən də şəhərdə gedirdim BK, yəni Bakı şəhərpartdakamdım. Mən də orada məsul vəzifəli idim. Və necə ola bilər ki, Baxtiyarın ailəsində olan adam, böyüyən adam, azadlıq xarakanı əleyhin olsun. Mənim mə, məsələ məlumdur ki, mən dedim hansı əsəri özümü müdafiə etmişəm və belə adamı Sovet vaxtı müdafiə etmişəm ha. Millətimin imzasını Sovet vaxtı mən müdafiə etmişəm. Cənab mövzulu Sovet vaxtı müdafiə etmişəm. Belə bir adam əleyhin olsun azadlığım. Mən deməli gök, mənə meydana yığıldı. Meydan mənim ərazim deyə mən rəhbərliyəm mən əraziyə. Deməli, mənim kuratsiyam rayonun başı. Daha doğrusu, rayon mənim kuratsiyam deyildi. Bakı Vetnar rayonudur. Göstəriş verirdilər ki, 7-də işıqlar sönsün, amma dağılışsın. Mən dedim saat 12-də söndürün işığı. İşıqları. Milis mən o, o zaman polis yox idi, milis idi. Milis rəhmətli Mays müəllim var idi. Oranın həmən polis dairəsinin rəisi, milis dairəsinin rəisi idi. Dildi ki, mənə göstəriş veriblər ki, 20 meydanına tartma yox ha, cəmi sakitləşdirim. Diyimsən, sən ora girəsən 12-dən sonra mən göstəriş verirdim. Yazdı ona məktub yazıb verdim. Mənə gətirirdilər, o zaman yoxdur elektron poçt. Mən imza atırdım ki, yox. Polisəlik nisbətə girməsin. Saat 12-yə çıxlar sönsün. Mən falan şey falan gəl olsun. Nə üçün şəraitdə bildim sizə? Bu iş çıxıb meydanda indi yüz yün kişi yaşında boğazın cırıldı. Deyir ki, azadlıq istəyir. Mən heç vaxt özümü salmırdım, gödə söxmürdüm. Biz o şərəiti mən yaradırdım. Mən tək mən demirəm. Mənim kimi partiya səhasında işçiən oğullar vardı. Təhlükəsizlik komitəsində işçiən oğullar vardı ki, bunlar pasta həmişə cəmaətin arasında idilər ki, bunlar. Mən dəfələrlə görmüşdüm meydanı, değilmi, meydanda, deyim, o meydanda görməmişəm. Mən də o meydanda görməmişəm. Mən Nəmet Pənahov görmüşdüm. Əbülfəz Əliyev məni görmüşdü. Meydanda olmuşsuz siz? Mən meydanda idim bütün günümə. Mən idandıdim bütün günə. Amma çıxıb təbana qışdırmırdım. Bular kimi. Mən meydanda həmişə hərək, necə deyirlər, sərhəti mən yaradırdım. Hardan girsinlər, polis harda olması məna olmasın, bunlar girsinlər. Necə girsinlər, hər tərəfdən kim gəlsin yoxlamasınlar. Bunlara mən göstəriş verirdim. Onda mən 31 yaşım var idi. Mən gərmişəm Əfqanıstandan və mənim üçün hər in yaşlılıq idi. Və bu deyir ki, azadlıq hərəkətini görən mən İstəməmişəm. Mənim orada yazım çıxmışdı. Əgər bu adamın savadı varsa, əlifbanı tanıyırsa, oxusun. Mən yoruldum deməkdən. Gətir göstərərəm ki, bax bu yazı çıxım. O zaman sosial şəbəkə yox idi. Mən qəldətdə yazmışam ki, dilimiz qeyrətimizdir. Bu yazıya görə mən almışam partiyaya töhməti. Dilimiz qeyrətimizdir. Dilin millət dilalığından gedir. Hər yanda rusla söhbətdə gedir. Bunu mən yazmışam 1988-ci ildə. Artıq bütün qələddə mən 50 dəfə göstərmişəm. Yəni bu bunlar və bu, bu və bunun kimləridir ki, hərəkətdə olmayıb. Bu məsələdən mən fərq etməyə bilər. Dilimiz qeyrətimizdir. Nəyə görə bütün çağırışda rus dili olmalıdı? Bunu mən yazmışdım. Buna qaldım partiya töhmətində. Çox şey də eləyə bilərdilər, amma mənim bir Telegramım kifayət idi yazıva. Heç məşini bilməzdilər. Mən Əfqana. Mən fikrimi çatdıra bildim sizə. Ondan sonra məni seçdilər. İcra komitetinin sədir. Bəs icra komtəsi nə deməkdir? İcra başçısı. Raykon o zaman ölmüşdü, Kompartiyası. Demək onlar yox idi. Raykon mənd idi. Həmən rayonun başçısı mən idim. Artıq birbaşa meydanda məndə idi, tələbə komitəsi də məndə. Hər şey mən rəhbərləyirdim artıq. O zaman mən yaşım vardı 32, 33 belə. Hamsısında mən şey edirdim, göstəriş verirdim. Bir qalırdı meydan. Nəmet Panohovla meydanlarda idi, meydanda idi. O məni görürdü, söhbət eləyirdik, nə edirdik. Və ondan başa çox adamdır, mən çoxdur, mən tanış etmişəm. Məndə yaşatmışam, bax flanək falan kəs, flanək falan kəs. Aidə Məmmədov bəy də eşitməmisiniz bilmirəm. Aidə Məmmədov bizim yerli şəhər idi. Məndən qəzada qalış... həlak oldu. Bəli, qəzada, qəzada halkı bəli. Həlak edirdilər nə isə. O məndən xahiş elədi ki, mən bəs tanış olmaq istəyirəm Əbülfəz Əliyevinlə. Məndə bir dostum var idi, rəhmətli Şamil. Nəmir Məmmədov yaxşı tanıyırdı. Şamil Əhmədov. Bəhramqurun hekayəyində yaşayır. Həmin gün axşamı biz görüşdü Əbülfəzəliyev idi. Ondan sonra Aidən Məmmədov idi, Şamil idi, Ra, Rafiz din oğlanı idi, mən birlə Kürlfət Kürsaylı. Əlaqəçərnin oğlanı. Biz 5-6 nəfər oturduq həmin Şamil yində. Mən tanış elədim buları, Əbülfəzəliyevlə, bu Aidən Məmmədovla. Sonra oradan çıxdıq. Getdik Xudə Məmmədovun bacanağı Rəhmədə getmişdi. Bir başqa Xudə Məmmədov gələ. Xudə Məmmədovla tanış elədim fəzəliyev. Mən mən bəzənlərdə məncəlaşdırmışam, mən şəmiləmişəm, tanış eləmişəm. Yəni bu fəaliyyət heç vaxt o zaman da özümü göz nəzərə soxmamışam ki, baxın bu mənə mə bunu nə eləmişəm sizə. Həmişə mən kölgədə olmuşam. Kölgədə amma nəzarət eləyirdim. Kölgədə olmuşam mən həmişə. Bəzən familiyam gəldi İsvəndər şəkli, bəzən gəldi İ şəkli, bəzən İ və Xabzad. Çox bildirmirdim özümə. Bilsiniz həmişə bunların mərkəzində olmuşam. Bu, bu hardan gəlib çıxıb mən bilmirəm. Əbülfəq bu deyir ki, azadlıq hərəkatının deməli Yox ki mən qəbul eləməmişəm. Mən onu qəbul eləmirdim. Onu kimisə başsızlara qəbul eləmirdim. Çünki bir 70%, faz, 80% faz, bu Mir Məhmud kimisə başsızlar idilər. Bilirsiniz, mən 1971-ci ildə tanış oldum Əbülfəz Əliyevinlə. 70. Mən bunu demək istəmirdim. Artıq məcbur oldum deyirəm ki, o danışığını bilsin. 1971-ci ildə mən tanış oldum Əbülfəz Əliyevlə. Mən iş oxuyurdum Şərf otaсында. Durmuşdum dəhlizdə. Həmişə də fikirləndim şey ki, bir nəfər mənə belə baxır, diqqət yetir. Mən 17 yaşım var idi. Yaxınlaşdı. Diri flankasının oğlu sensən dedim, "Bəli." Bir çay içədi. Çay içdik, söhbət elədik. Mən də bunu tanırdım. Birim adam millətçi adamdır. Belə tanış olduq. Ondan sonra dedi ki, "4-cü gün." Yadıma gəlir ki, bu hadisə baş vermiş 2-ci gün. Biz hüquq fakültəsinin binasında idik. Şərf fakültəsi balaca binaydı. Çox az tələbə oxuyurdu. 100 nəfər dəm oxuyurdu. 1-ni kursdan 5-ni kursa qədər. 100 nəfər dəm oxuyurdu. Gəldi, oturdu, dedi, "4-cü gün səna şənnə qədək bir yerə. Biz gəldik 5 nömrəli yataxxanaya." Tələb etdim məsələn. Et, et. Orda biz 5 nəfər idik. Sonra mən bildim ki, biz 5 nəfər bir yerdə oluruq. 2-ci gün 5 nəfər ayrı yerdə olur. 3-cü gün ayrı 5 nəfər olur. 4-cü gün ayrı 5 nəfər. Belə məsəl olmuşdur. O zaman bilmirəm, bu Mir Məhmud xaralar dedi. Yaxın yardımlığın paçtında yollarında gəzildim. O zaman mən artıq biz belə təşkilat yaratmışdı. Bizə belə gəlirdi.